Gördüler bizim gücümüzü. Hesap edirler ki ebedi bizim torpağımız. Azerbaycan Respublikasının Prezidenti İlham Əliyev ve 1. Vitse Prezident Mehriban Əliyev Zəngilan ve Qubadlı rayonlarına səfər ediblər. Bu barədə 1. Vitse Prezident Mehriban Əliyev özünü Instagram səhifəsində paylaşdı. Əziz və doğma Zəngilan və Qubadlı torpaqlarından dərin hörmət və sevgilərlə sizin Mehriban deyə 1. Vitse Prezident Mehriban Əliyeva paylaşımında qeyd edib. İndi mənə məlumat verilir ki, dünyanın aparıcı ölkələrində, ali hərbi məktəblərində bizim döyüş taktikamız öyrənilir. Bu bir yenilikdir. 21. əsrin müharibəsidir. Həm peşəkarlıq, həm iradə, milli ruh, qəhrəmanlı hesabına torpaqlarımızı işğalçılardan azad etmiş. Sizin başçılığınız və idarəçiliyiniz sayəsində. Sağ olun. Sağ olun. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan. Cəbrayıl rayonu ərazisindəyik. Azad edilmiş torpaqlardayıq. Sağ tərəfdə ermənilər tərəfindən dağıdılmış kəndlərimizdir. Gedirik Qubadlı rayonuna. Dağıdılmış üzüm bağları. Kətlər dağıdılıb. Sağ tərəfdə görə bilərsiniz. Yolun sol tərəfində olan dirəklər torpaqlar işğaldan azad olunandan sonra qısa müddət ərzində qoyulmuşdur. Sağda, solda. Bütün kentler dağıdılır. Cinayetlere göre cevap verecek. Bütün kentlerimiz, tarihi abidelerimiz, dini abidelerimiz düşman tarafından dağıdılır. Bütün dünya bunu görmelidir. Sovet vaktinden kalan abide. İkinci Dünya Müharibəsine həsr edilmiş abidədir, onu da dağıdıblar. Növbəti dağıdılmış kənd. Göyərçin və Beysəlli kəndi. Faşistlər tərəfindən dağıdılıb.
Heç ikinci dünya müharibəsi zamanı faşistler belə vəhşilik törətməyib. Görün hansı vəhşi düşmənlə biz üz-üzəydik. Hansı şər qüvvələri biz məğlub etdik? Bölgəmizi, Qafqazı faşistlərdən azad etdik. Bütün bu kəndləri bərpa edəcəyik. Ancaq ilk növbədə bütün kəndlərin o dağıntıları sənədləşdiriləcək, uçota alınacaq. Yılan rayonu arazisine geçti. Zengilan rayonunun dağıdılmış kentleri.